Kızım. Ata. Sen benim bir tane balamsın. Bugün gelin götürsen. Bilirim. Bu vakte kadar ben sana çok şey bedava koymuştum. İnşallah özün validen olandan sonra beni daha yakış başa düşersen. Kızım, bugünden sonra senin öz evindi. Ne olur olsun, hemşe başımız olca evle. Ata, ben hiç fıksayan baş başa elim var. Benim oğlum ala. Hoşbakt ol benim güzel kızım. Hoşbakt ol. Başımız uzun eliyeceğiz. Geçen toy keçdi ya mehribakalı. Doğrudan ümidik bomba toy keçdi. Ayaklarım görülür oynamakta. Sabah ismin gözümde durur. Ama sana değer. Abalı kabak babak. Ne olup sana? Bütün toy özünde olmamış sana. Hiç benimle de düzemelli oynamadın. Nece gündü yorgunam yegin onlandı. Sen fikir verme. Alo. Oğlum. Sen bugün burada olmalıydın. Ben elimden geleni elədim, gözümü çatırım. Ama sen benim vəziyyətimi bilirsin de. Olunmadı. Yok, indən belə gəlmə. Lazım deyilsən.
Nəsə olub? Heç nə. Dur, gedin yataq. Gecəniz xeyirə qalsın. Gecəniz xeyirə. Xeyirə qarşı. Mən gərək edeydim. Sən də ki, dillənmədin. Neyini mi? İndiki cavanları bilmirsən. Elə şeylər keçmişdə qaldı. İndikilər yengə-məngə istəmirlər də. Nə olur olsun, hər şey ürəklərincə olsun. Bax, əsas odur. Hoppa! Bibi, olar burada yatım? Adı xaraban yoxdur, yer ged yat da. Mənim xaraban. Adı neyini sən arvad özü üçün salmışdı o yeri? Ayaqlarının çirkinə bax, adı ayaqlarını sən aşağı, it yalasa doymaz. Təbii ki, İlqar. Sağ ol. Xoş vaxt olsun. İlqar, hara açar? Elad tutum ama. Olsun. Sabah evə tez gələrsən, yaxşı. Elçilər gələcək. Yadımdadır. Sənə zəng eləcəm, bəzi şeylər alarsan. Yaxşı, yadından çıxartma. Tez gəl. Bildim də. Yaxşı. Qəribə yuxu gördüm. Ümid, o gecə
Düş qabağıma gedək. Hara? Gedəndə biləcəksən. Onu da əlimi dəyişim də. Heç nə lazım deyil. Düş qabağıma. Düş qabağıma deyirəm sənə, gedirik. Düş qabağıma gedək. Ümit. Ümit bir şeydən ama Ümit. Mən deyiləmişim. Düş deyil. Ümit. Düş qabağıma gedək. Ümit. Düş. Ümit, nə olar bir şey denen, Ümit. Düş qabağıma gedək. Düş. Düş. Mən çox borcum qaldı. O qədər də yox. Yalan sular uşaqlar yadılar. Muxtarın düşəni ilə danışmışam. Aparıb qaytaracım onları. 130 neçə dənə su qalıb. Yaxşılarını qoydum burağa. Amma 20 neçə dənəsinin ağzını açıblar. Muxtar onları götürməz. Bu cəmaat da kef deyə. Allah. Abi biri qutarsın, sonra birisini aç da. Heyf. Sabahınız xeyir. Mənim vaxtın xeyir. Mən çox içmişəm, başım yaman dağılır. Nə oldu? Mən yenə kişiləmişəm. Bu nə səs ki? Qalqır. Bu şey mi? Sən gəldin mi? Sən kimdir belə? Sən görürüm. Aleyküm. Salam. Yol yoldaşı olacaq. Tabii, yaxşı, buyurun. İcazənizlə. Mən də atamın yanında olmalıyam. Kes az, kes. Ne çər? Ata fikirləşən çıxıb mənim üçün. Biabır elədini biz elin içində. Az. Yerə soxun sənin, belə zibilin var idisa. Sevmirdin sən, niyə toya razılıq verirdin, niyə ərə gedirin, hə? Oğlanı da bədbəxt elədin, bizi də ləkələdin elin içində. Az atan camatın arasında necə çıxsın bundan sonra, hə? Hələ dayıvı demirəm, ilqarı. Soxdun papaqlarını yerə. Az bilmirsən onlar necə kişidirlər? Sənin atamın ürəyi partlaması yaxşıdır, sənə görə. Mən atamın adını ləkə gətirməmişəm ki. Atama hər şey gəlib danışacaq. Mən heç kimin barmağı da dəyməyəm. Qələtmi elə, qələtmi elə. Barmağı dəyməyib, təmizdir bu, gülsən sən. Az sən təmiz olsaydın, sabahsı günü gətirib turlamazdır qapıya it kimi. Nədi, düz demirəm bəlkə. Yığım ödə. Hansı yüzlə yığım? Yığım ödə. Soxdu papağımı yerə.
Soxdu papağımı yerə, yavr elədi məni. Öldürəcəm onu. Soxdu papağımı yerə. Gözlərində gördüm. Bunu sən istədin. Mən də elədim. İndi ömür boyu əzab çəkəcəm. Sənə bir söz deyim. Qızın olsaydı belə eləyərdin. Гороскоп. Газета «Кроссворды», «Гороскоп». Девушка? Да. У вас есть гороскоп? Конечно. Давайте. И кто у вас знак зодиака? Нет. Как льву вам полагается сдачу не возвращать. Ой, спасибо. Газета «Кроссворды», «Гороскоп». Ахсакал. Руч, вы знаете? Коч. Коч, коч, коч. Коч. Ахсакал, burada deyir ki, sizə uzun səyahət düşmür. Mən belə şeylərə inanmıram. Əslində mən də inanmıram. Hələ belə də söhbət də eləyirik. Qaraskapdır da. Haradadır? O otaqda. Damla aç qapını. Çıx, get buradan. Heç kimi görmək istəmirəm. Damla aç qapını, mən hər şey başa salacağam. Açmayacağam. Damla aç qapını, yoxsa qıracağam qapını. Damla! Aç qapını, yoxsa qıracağam, Damla! Hayatımı məhv elədim. Sənə görə hamı mənə ağzına gələn dedi. Amma sən sakit ol. Gedeyim, mən hər şeyi başa salacağım. Neyi başa salacağız? Neyi? Adam impakt olub,
Ben alımı necə təmizə çıxaracağam? Özümü öldürürüm. Burada ölebileceği bir adam varsa o da benim. Gel. Hara gidiyorsunuz? Bir damla. Siz ne yaxşı? Ana, akşam elçiler gelecek. Elçi vaxtıdır. Güzel ne oldu? Güzel. Evim yıkıldı İlgar. Ha kız ne oldu bakı? Kızı kaytardılar. Ne ziyana kızı kaytardılar? Güzel kız anı. Eşitmişsen. Ardadı kız. Kemal'e. Anı kız. Laman dersin. Gözü gizliye koyma. Damla anı. Ata ne olur? Meli sen bilirdin ha? Vallahi benim hiç neden haberim yok uydu. Gel etme lan. Kız niye gitmemiştin yenge kimi? Meli bilirdin de nesi var? Anı Damla. Ümit geldi apardı. Şaşmıyorum. Bunlar bizimle oyun oynayır. Sen ne eva lazımdı? Özler bilir. Ne gici değilsen az. Ne ziyan özler bilir? Cemaatin ağzını ne ziyan azarsan? Bundan sonra en üstü zat kurtardı. Cehennem ol otur evde. Ahı sen... Çek istiyorum sana. İşittin beni. Ben gitmiyorum o eve. Biz bu evde kalmayacağız. Anama sözüm var. Deyim çıka. Ne sözüm var gitti. Ben burada gözleyeceğim. Dur. Burada gözle. Ana! Ana! Ne olup oğlum? Ne olacak? Senin bu kısasına göre Abbas tayfası kanlı canı ile enleşir. Biraz da geç gelseydim Damla da özünü öldürmüştü. Esa anası? Ben ne deyirəm, sen ne deyirsen. Ben lazım olan eləmişəm. Peşman da değilim. Ama ben peşmanam. Benim oğlumsansa yanımda olmalısın. Ana bağışla. Bu defa yanında olabilmeyeceğim. Damla beni bu arada gözlüyor. Ben gelip hamıya her şeyi danışacağım. O kapıdan çıksan sen hatta benim oğlum yoktu. Ben böyle görürüm ki sana özünden başka hiç kes lazım değil. Sağ ol. Ümit. Ümit. Demirəm dayan. Ben daha seni işitmek istemirəm. Niye başa düşmek istemirsən? Bütün günahlar onun anasındadır. Sen gidebilmezsen. Benim oğlumsan. Demirəm istemirsən sen. Gel her şeyi danış. Hiç bak. Ben sözümü dedim. Ha küçük. Bizimle oyun oynuyorsan sen. İlgar Bey. Damla hanı.
Mən hər şeyi izah edəcəm. Nə izah eləsən, nə tülkülə bəmsən özünü? Aləmi qatmışsan bir-birinə. Bütün kənd bizdən danışır. Əlini çək. Mən gedirəm damlamaqdan. Gəlib burada kişi-kişi danışmaqdansa, gedin qızlarınıza yedirin. Namus ləkəsini qanla yuyarlar. Kişi sənsən, özün yaxşı bilirsən nə inəmək lazımdır. Bacın qızının nə yuvanın quşu olduğunu bilirdin, hə? Bizə sınamaq istəyirdin. De, gəl. Heç vaxt. Razım, bu taraf belə çıxır. Bacı, hara gedir inşallah? Buradan uzağa. Yaxşı, mən getdim. Geldi. Ne oğlum? Yese tekerim bırakıp ha. Sənə sağa, gələ bilmirək nə baş verir. Get qeyrətivi yiyin. Amma paroşa qalanda, baxalısın ala. Ləşə köhnə ləşədir. Deyirəm, səndə üz var, Mehriban. Mən bilirəm, mənim qızım təmizdir. Camla heç vaxt belə səhv eləyə bilməz. Düz deyirsən, sənin qızın təmizdir, amma sən yox. Sən nə danışırsan? Ömrün atası Elxan yadındadır. Sən bilə-bilə Elxan ailəlidir. Mənim ailəmi dağıtdın. Onda mən çarəsiz qalmışdım. Heç kəs nə mənə? Nə də ümidi yə durmadı. Ümidi bugün üçün böyütdüm. Böyütdüm ki, sən bax belə mənim qabağımda aciz qalasan. Yaşa. Bundan sonra görüm necə yaşayacaqsan. Mənim dərdim atamı öldürdü. Görəsən, babas hər şeyi biləndən sonra dözəcək.
olmalıyam. Kızım, səbir ol. Cəmaat başa düşəcək ki, sənin ona heç bir aidiyyatın yoxdur. Ona görə gəlmədilər, hə? Nə olub? Söz soruşdum. Dedi, ana, de. Keç otağı va, keç. Sen diyeceksen ne olur? Yakar, sakit ol. Əsəbləşmə. Kemal'e. Elçiler daha gelmeyecekler. Yılda sen bunu götürür. Çay ver ha. Ha küçük. Yaz sabaha kadar bütün kent kızın temiz olduğunu bilecek. Ya da küzlerin göreceğiz. Eşittin? Çay ne oldu? Yoktu çay. Abi Ümit salam, necəsən? Nə var, nə yox? Bu nə məsələdir? Bütün qəsəbə sizdən danışır. Əşi, sən qəsəbənin söhbətini boş bıraxı. Sənə bir dənə maşın nömrəsi verəcəm. Bax gör, hardadır o. Şirin, kapını açın, ben düşüm. Senin kimle? Benim maşınımda çok olurlar. Siz mesaf başa düşmüşsünüz. Siz için çok pis olacak. Hayır, şirin, kapını açın. İçimiz için de yakışı olur. Kapını açın. Dedim ah, içimiz için. Köme elin! Ay, köme elin! Kapımı akı bırak, anlatacağım. Köme elin! Kapımla ilan oyna, oynama. Köme elin! Köme elin! Kömeli! Kömeli! Kömeli!
Sən dedim axı, sakit dur, ləçər. Vəziyyətdəydin. Nə olmuşdu ki sənə? Mən bilmirəm. Yadıma gəlmir. Bəlkə oğlum sənə qaçırdı. Yox, sizin oğlunuz mənə kömək eləyib. Hə, dəli doludur. Amma yaxşı oğlandı. Bəlkə açmısan? Yox, yaxısı budur, mən gedim. Dön, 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 hara gedirsin? Sən bizim qonağımızsın. Orxana deyərim, səni yola salar, yaxşı? Orxan? Hə, mənim oğlum. Dincəl. Nəyə gəlmişsən? Rahat olma. Buradan çıxan kimi namusunu təmizləyəcəm. Əgər mənim qızım o qələt eləyibsə yaşamayacaq. Abbas. Deməli bir gün bir kişi olur. Elə bilir namuslu, qeyrətli ailə başçısıdır. Ailəni dağıdır. Həmən Ərəfədə də başda dedimi namuslu, qeyrətli kişi ondan ailə qurur. Ailənin bir qızı olur. Atası onu böyüdüb boya başa çatdırır. Qeyrətini çəkir. Aramızda qalsın, sənə bir şey deyəcəm. Amma yazıq kişi
qədər bilmir ki, siz məhkum eləmişsiniz. Vaxtında gəlib çıxmasaydınız, Allah bilir başıma nə iş gəlmişdi. Bəzən doğmalarımız bizə sahib çıxa bilmir. Amma hansısa yad adam bizə görə həyatın təhlükəyə atır. Çox sağ olun. Ömrümün axırına qədər sizə bir can borcum var. Niyə danışmırsınız? Buradan yola necə çıxa bilərəm? Siz denəmək mən? Deyəsən, mənə kömək eləməyə bizə görə peşmansız axı. Cavab ver də. Lansan sən? Özün əsərsən, əsən. Özünü hesab edirsən. Özündən razı. Belə getmə, qızım. Gəl əyni başı dəyir. Özdə yola nabələtsən, azarsan. Gəl bir tikə çörəyə deyə gedərsən, gəl. Gəl çəri. Gəl, gəl çəri. Söz soruşum. Bəlkə bu xanımı görmüş. Yox, qardaşım. Bir dənə baxın, diqqətlə. Bəlkə deyirəm, təsadüfən. Deyirəm, bəlkə təsadüfən keçib görmüş. Görsən, deyəl, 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 deyəl. Allah kömür gör. Sağ olun, hekim. Hər vaxt istəyir. Bir söz soruşum sizdən də. Bəlkə bu xanımı görmüşsünüz təsadüfən. Hələ. Görməmsiniz. Yox. Thank you.
oğlumun əl işləridir. Sizin oğlunuz məndən niyə belə rəftar eləyir? Mən ona neynədim ki? Elədiyi yaxşılığa görə çox sağ ol dedim. Hiç mənə cavab da vermədi. Sən onun elə olmağına baxma. Mənim oğlumun dili tutulub. Niyə? Onun eli bundan qabaq. Oğlumun toyu olmalıydı. Bu toyun yaxşı keçməsi üçün əlindən gələn edirdi. Elə xoşbəxt idi ki. Uşaq kimi sevinirdi. Toya bir həftə qalmış. Nişanlısı ilə arxana xəyanət edən adam. Onunla yaxın dost idi. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد الله رحمه قardeşler merhuma zahmetimizi helal edin inşallah helal edin helal edin
Aksakal vurursa ha? Yok yok yok. Der gitmişim. Через два часа прибываем в Баку. Bunu mütlak kaydetmek lazımdı. Yok yok, boş olsun. Onu da ben de içmiyorum. Alkaç zaten ölüyorum ki. Güncelebildin. Sağ olun. Adıyan, sirke adımdan çıkıp. Bağışta bayağı senden çok köbut danıştım. Elə bildim, mənə karşı hörmətsiz deyilirsin. Ama tam əksin oldu. Kızım, sirke istiyorsan. Aa, sen de soluksan. Beyimiz. Kızım, subaysan yoksa evli? Subayım bebe. Hiç olmazsa atandan anlamdan biriyle danışmışsan? Yok, danışmamışım. Niye? Telefonumu bitirmişim. Aa, telefon mende. Verim git danıştı. Sonra gelip yemeği yiyersin. Git danıştın ki aran kalır. Ana. Bak gör, kız halda kaldı. İşitmişsin Gülküm kızdı. Dur ayağa. Sonra durun. Karşılayan var. Yok. Yoktursa gelin gidip bizde kalak. Ha? Benim burada ailem var.
Mənə görə atamın ürəyi dözmədi, öldü. Kəş ki, atam sağ olardı. Ona hər şeyə danışardım. Sən vaxtında yanımda olmalıydın. İndi heç kəsə lazım deyilsən. Çıx ged. Mən də. Ata. Ay, Abbas. Ay, Abbas. Güzel xan, dur, dur, el babam ayırdı. Dur, ölənlə ölmək olmaz ki. Dur, dur, xaş edin. Az o qədər üzmə, gəl. Bu maşın sənə qurbandı. Sən atan mənim yaxın dostum idi. Nə vaxt yenə işin düşsə, qulluğunda hazırım. İndi salamat ged. Allah amanında. Hara gedirik?
Salam. Abbas Kerimov'un Gebrans tarafı da bilmişsiniz. Kimin? Abbas Kerimov. Abbas kim? Dünen rahmete giden değilsin. Canım görseydim. Ümit. Alo oğlum. Ümit. Ümit sen bana kulak. Seninle bana kulak. Öyle olmayı bak. Ümit. Ümit. Alo. Maşın tapıldı. Adam. Adam ezen az leke kesilince işlememişler. Seni temiz oldun mu? Simodeliğe bir verdin. Adam. Kızım. Sonra kapıma gelmişsen hele soruşsan ki neynemişsin, bunu senden soruşmak lazımdı. Neynemiştim ki? Sen hiç vakit bana kulağı asmamışsın, hem söz bildiği veremsin. Ona göre gittin
O yazık kızın heşreden haberi yok idi. Evli olduğumu bilenden sonra o değirmeni attı. Benden yüz döndürdü. Ben de senin yanına kayıttım. Sen seçmene kulağı asmadın. Kapıdan kovdun. Kovmuştum, sen niye geldin? Başarırsan sen. Başlamayın. Sen benim için çoktan ölmüşsün. Şehirde bu maşını indirdiğin kız hani? Ne bileyim biz. Gelirdi. Bir nefer kabağımızı kesti. Maşının şişelerini sındırdı. Kızı da götürüp apardı. Ben de döydü. Kim apardı? Hara apardı? Bilmirem. Ama başından kendi adamını okşuyordu. Kız bir çay getir. Ha, yaxşı. Gözlerle danışırdı mı? Ne deyirdi? Qəbr üstünə gedir. Tək? Hə, tək. Zəng elə de ki, mən gözləsin. Vallahi mən ona dedim, özü istəmədi. İlqar. Ay, İlqar. Sən onun alını bilmirdin? Gerek koymazdın geçsin. Ben yazık neyini mi? Vallahi öyle bir ağını itirip de rahmetin ölümünden sonra hiç özüne gelebilir. Eşi olanla ölmeyecek. Ya da. İlgar. Birden xahiş edeyim de seninle. Eşidir hanım. Ne olur gelende kızımın könlünü al. Dünenden otağından çıkmır.
Salam, mələkim. Əleykümə salam. Sizdən bir səqan su istəyə bilərəm. Niyə istəyə bilmirsən ki? Zəhmət olmasa. Gözlə bu dəqiqə gətirirəm. Aç. Nur. Nabələd adam oxşayırsan. Bir nəfər var, onu axtarın. Xeyir deyil. Xalacan, bax gör bu qızı görməmsən. Yox. Suya görə çox sağ ol. Təşəkkür edin. Sən də sağ ol. Abala. O qız sənin nəyindi? Həyat yoldaşımdır, xala. Səndən uzaqlaşdım. Amma heç nə dəyişmədi. Görünür qismətdən qaçmaq olmur. Mən nə vaxtsa öz günahlarımın cəzasını çəkəcəyəm. Bağışla məni, Gülsar. Bağışla. Hər şeyə görə bağışla.
Sağ ol Zevra xala. Heç utanmırsan? Ərin gəlmişdi, sən axtarırdı. Sən də deyirsən ki, subayım. Ayıb deyil. Yaxşı gedə günəşin. Zəmrə xalar. Çıx get dedim. Gedirəm, arvadımı götürməyə bilirəm.